Hədisə qətliamı Birləşmiş Ştatlarda son bir ayda ən çox gündəmə gətirilən məsələ. Uzun illər gizli saxlanılan qətliamla bağlı yeni detalların üzə çıxması İraqda geniş müzakirələrə yol açıb. Müharibədən əziyyət çəkən İraq əhalisi arasında etirazlar güclənib. Ölkədə xarici qüvvələrin hərbi mövcudluğuna son qoyulması çağırışları artıb. 2003-cü ildən bəri onların mövcudluğu xaosa səbəb olub. Onlar təkcə mülki insanları hədəf almaqla kifayətlənməyib. Həm də İraq daxilində döyüş təyyarələri ilə hava zərbələri indiriblər ki, bu da ölkəmizin suverenliyini təhdid edir. Onların davamlı mövcudluğu yalnız İraqlılara zərər vurmağa və İraqın suverenliyini pozmağa xidmət edir. Onlar qanunsuz olaraq İraqın hərbi mövqelərinə hücum edirlər. Beynəlxalq hüquq normalarına məhəl qoymurlar. Yenidən gündəmdə olan xəbərlər isə ordunun tam İraqdan çıxarılması prosesini sürətləndirib. Artıq İraqın Müdafiə Nazirliyi bəyanat yayaraq bildirib ki, Birləşmiş Ştatların rəhbərliyi etdiyi koalisiya qüvvələrinin mərhələli şəkildə çıxarılması ilə bağlı ilkin razılıq əldə olunub. Ancaq yekun razılaşma barədə məlumat yoxdur. Qətillər, evlərin və nəqliyyat vasitələrinin dağıdılması, əsassız həbslər ciddi insan hüquqları pozuntusudur. Bunun unudulacağına inanmıram. Birləşmiş Ştatlar müharibə cinayətlərinə görə məsuliyyəti öz üzərinə götürməlidir. Yerli siyasi analitiklər İraq hökumətinin son addımlarını müstəqilliyə can atmaq istəyi kimi dəyərləndirirlər. Amerikalı ekspertlər isə fərqli düşünürlər. Amerika Birləşmiş Ştatlarının super güc olaraq qalması hərbi qüdrətindən qaynaqlanır. Bu status onun iqtisadi güc olmağına da şərait yaradır. Bizim müxtəlif ölkələrdə yüzlərlə hərbi bazamız var. Rəsmi Vaşinqtonun bir məqsədi var. O da qlobal hegemonluğunu davam etdirmək. Bu səbəbdən deyə bilərik ki, Birləşmiş Ştatlar ordusunu İraqdan tam çıxartmaq istəməyəcək. Birləşmiş Ştatların İraqdan ordusunun çıxarılması ilə bağlı kampaniya doğru deyil. Tərəflər arasında strateji əməkdaşlıq var. Bu, IŞİD və Hizbullah kimi qruplaşmaların təbliğatıdır. Biz ordumuzu İraq və Suriyadan çıxara bilmərik. Xatırladaq ki, 2005-ci il 19 noyabr tarixində Hədisə şəhərində partlayıcı qurğunun işə düşməsi nəticəsində Birləşmiş Ştatların dəniz piyadalarının bir hərbçisi həlak olub, ikisi yaralanıb. Sağ qalan əsgərlər qisas almaq üçün yerli əhaliyə qarşı qətliam törədiblər. Həmin hadisə zamanı azı 19 mülki şəxs öldürülüb. Qurbanların ən kiçiyinin 3, ən yaşlısının isə 70 yaşı olub.